Azərbaycanda un və çörəyin qiyməti bahalaşıb. Elə bu səbəbdən redaksiyamıza çoxlu sayda şikayətlər daxil olub. Belə ki, vətəndaşlar bölgələrdə çörək və un qıtlığının yaşandığını bildirirlər. Hətta dükan və bazarlarda un almaq üçün növbələr yaranır. Bu gördüyünüz kadrlar Füzuli rayon sakini tərəfindən redaksiyamıza göndərilib. O qeyd edir ki, yaşadığı rayonda un tapılmadığından Ağcabədiyə qədər un almaq üçün gəlib. Ha, mən deyirəm ki, bu quran haqqı bu qədər elədi, deyir ki, yox, ona görə Allah talı unu qayba çəkir. Yəs, bir yəs, bax. Gəbura bax, keç bura. 176 kilo oldu. Bak dəqiq, bak yaz deyir bunu. Hayır. Karbin de 10 kilo oldu. Oradan, doğru. Çok tamam, çok tamam. 176. Yüzde bir yer yapmasın orada. Yok, 70 lira. Ha, oraya yığma. Ha, oraya yığma. Koy, koy, koy gelsin. Dedi kötüme. Çetin adam da bu ya. Karbin 50 kilo ne siyer kakas? 76 bildiğin kaka. Yok, Karbin 50 kilo gram kaka. O ne siyer? Çok mağazı, hiç yok. Yok, sen de. Aldım çok yetmemişti. Kanka 90 mağazı elinde. He, her kadar. Hı? Düz. Değil mi, düz mü? Ha, bu niye böyle bir boha verilir kardeş? Düzlaşıyor ama. Böyle. Allah eylesin düzlaşsın. Sen etin verirler ki onu der, siz bunu. Faktura. Faktura. Doğru, 5 haftalık. Doğru, sen hiç demin. Bu ne kadar? 18. Azərbaycanın iri un və çörək istehsalçılarının birgə məlumatına əsasən COVID-19 pandemiyasının təsirləri və dünya iqtisadiyyatında yaranan qeyri-müəyyənliklər səbəbindən təchizat zəncirlərinə mütəmadi təzyiqlərin yaranması, logistik xərclərin yüksəlməsi və bir çox ölkələrin tələbdən artıq ehtiyat yaratması və buğda istehsalçısı olan ölkələrin daxili bazarı qorumaq məqsədi ilə müxtəlif proteksionist tədbirləri fonunda dünya bazarında ərzaqlıq buğdanın qiymətində artım davam etməkdədir. Nöqşələrin yaratdığı qeyri-müəyyənlik, ərzaqlıq buğdanın, logistik xərclərinin kəskin şəkildə yüksəlməsi, ixracın məhdudluğu və digər istehsalçı ölkələrin tətbiq etdiyi ixrac qadağaları dünya bazarında təklifin azalmasına və qiymətlərin yüksəlməsinə gətirib çıxarır. Bununla yanaşı ölkəmiz üçün xüsusilə önəmli olan məsələlərdən biri ən böyük ərzaqlıq buğda istehsalçılarından və Azərbaycana ixrac edilən buğdanın əsas mənbə ölkəsi olan Rusiyanın 2021-ci ilin fevral ayından tətbiq etdiyi yüksək ixrac tariflərinin hələ də qüvvədə qalmasıdır. Dünya bazarında müşahidə olunan bu vəziyyət və ixracın məhdudlaşması ilə əlaqədar ölkəyə taxıl və un idxal edən sahibkarlıq subyektləri ciddi qiymət təzyiqləri ilə üzləşiblər. Bəs ölkəmizdə başqa məhsulların da qiymətinin qalxma ehtimalı varmı? Əhalini qıtlıq gözləyirmi? Bununla bağlı iqtisadçı ekspert Natiq Cəfərli ilə əlaqə saxladı. Ölkədə ərzaq buğdası ilə bağlı problemlərin olduğunu nəzərə alsaq, yəni Azərbaycan öz-özünü cəmi 25% ərzaq buğdası ilə təmin edir, 75% xaricdən asılıdır. Və nəticə itibarilə də xaricdən asılıq Azərbaycanda qiymət artımına səbəb olan əsas amildir. Çünki yerli istehsalımız zəifdir, yerli istehsalımız yetərli deyil. Və nəticə itibarilə də dünya bazarlarında da təqribən keçənlə nisbətən hər tonda 100 dollarlıq bir bahalaşma var buğdanın tonunda. O da Azərbaycana birbaşa təsir edir və un məmulatlarının və çörəyin qiymətinin artması bununla bağlıdır əslində. Başqa bir məsələ də ondan ibarətdir ki, başqa ərzaq növlərinin də qiymətləri, yəni Azərbaycanda zatən inflyasiya çox sürətlə gedir, hər şeyin qiyməti qalxır. Bunun isə səbəbləri daha dərindir, nəinki dünyada baş verən proseslərdir, həm də Azərbaycanda normal şəkildə bu prosesləri idarə edə bilməmək cəhdindən irəli gəlir. Çünki Azərbaycan hökumətinin əlində kifayət qədər effektiv alətlər var. Bu, məsələn, əlavə dəyər vergisidir, 18%-lik əlavə dəyər vergisidir ki, ərzaq məhsullarında bunu ya ləğv edə bilər və yaxud da heç olmasa 2%-ə sala bilər, yəni 16% azalda bilər. Bu, həmən qiymətlərin azalmasına və gələcək qiymət artımının qarşısını kəsməyə səbəb olan amilə çevriləcək. Və yaxud da ölkədə istehsal olmayan ərzaq məhsullarının, dərman preparatlarının da gömrük rüsumu ləğv eləyə bilər, ümumiyyətlə ləğv oluna bilər ki, bu da ərzaq qıtlığının da qarşısını ala bilər, bolluq da yarada bilər, ucuzlaşmaya da səbəb ola bilər.
Xatırladaq ki, yeni ildən çörəyin qiyməti ölkəmizdə bahalaşmışdı. İqtisadiyyat Nazirliyinin Anhi İnhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidməti un və çörək istehsalçıları ilə birlikdə bu məhsulların qiymətinin yuxarı hədlərini müəyyənləşdirmişdi. Belə ki, 50 kiloqramlıq Carmen ununun bir kisəsinin qiyməti 36 manat olmuşdu. Bundan öncə isə unun bir kisəsi 26 manata satılırdı. Hazırda isə 50 kiloqramlıq unlar vətəndaşlara 41 manat 50 qəpiyə təklif olunur. Unun qiymətində baş vermiş artım çörəyin qiymətinə də təsir etmişdi. Belə ki, 500 qramlıq ənənəvi çörəyin pərakəndə satış qiyməti 50 qəpik, 650 qramlıq ənənəvi çörəyin pərakəndə satış qiyməti isə 65 qəpik olmuşdu. Hazırda isə çörək 5 qəpik artımla satılır.